Salam qızlar, salam. Xoş gəlmisiniz. Necəsiz? Neynirsiz? Burada niyə durmuşam? Kravatın başında, ayağında. Çünki bir dənə sizə, bir dənə balaca, bir dənə köstəbək göstərəcəm sizə. Hansı ki, bugünləri gedəcək. Dedim bir bugünlərdə onu çəkim ki, daha çəkə bilməyəcəm. Sizə bir dənə köstəbək göstərmək istəyirəm. Haycan, neynəmişdin sən orada? Gözəlliyə baxın, gözəlliyə. Mən pasteli yığışdıran kimi gəlir, girir bax belənçinə, uzanır. Xoş deyir də kravatı. Hə, qızım. Qızım deyirəm, öyrəşmişəm qızım. Mən yaxşı. Baxın. Hə, yaxşı. Mən də hazırlaşım, nəzmə aparım hazırlığa. Hə, qızlar, bu nədir belə? Paltar sabunu gətirmişəm. Qaşımı toya görə sabitləyirdim. Keçən dəfə qızda görmüşdüm. Paltar sabunundan qaşlarını sabitləmişdi. Bu nədir? Bu lazım deyil. Bunu da atırıq getsin. Demək, birazdan nəzin gəlir dərsdən. Səhərdən inansız oturmuşam telefonun qabağında. Xanımlar hamısı gəlirlər. Qeydiyyat keçirlər, qeydiyyatdan keçirlər. İndi bir dənə nəzin gəlsin, tez yeri pilsosluyum, pulları silin birlikdə, sonra görüm sabah uşaqlar üçün nə pişirirəm, neynirəm, sonra evlə pilsosluyandan sonra götürüm çıxıb pulları silin, pilsosluyum, sonra pulları silin, mebilləri də üstündə silin, görün nə hazırlamışam özüm üçün. Banka hazırlamışam ayın 3-ü. Onu nədir? Ayın 10-u, hə, o ayın 10-cu ay, 10-cu ay olmayı baxı. Nəzin niyə 10-cu ay burada yazıb? Oktyabrın 3-ü idi də, 3-ündən başlamışam bu. Balonu pul atmağa başlamışam. İnşallah gələn il oktyabrın 3-ü açacam bu balonu. Görüm nə qədər olacaq, nə qədər pul yığılacaq onun içərisində. Özü bağlamışam bunu. Bağladım. Maşınqa ilə sonra bax belənçinə pul qabı kimi elədim, düzəltdim. Atıram yavaş-yavaş pulları bura. 50 qəpiklər, bir də ən aşağı qəpiklərdən 50 qəpikdir. Manatlardır. İndi görüm də əlimə nə düşdüyücə atacam onun içərisinə. Gələn il baxım görüm nə qədər pul yığılacaq. Hə, sonra da uşaqlar üçün görüm hamısını eləyəndən sonra uşaqlar üçün görüm nə pişirirəm sabaha. İnanırsınız, səhərdən də elə quşları yazıla qoymuşam balkona. Sərsər günəşliydi, axı istiydi. Günəş açmış, çıxmışdı. İnanırsınız, yadından çıxıb mənim bunlar. Yazıqlar donublar. Oğlum çıxardı ki, mama bunlar donurlar ki. Aqış, mama səni dondurmuşdu. Bir dəfə havaya çıxartdım sizi, o da dondurdum sizi. Donduz. Hə. Aha, nə deyəcəydim. Getmişdi, ay Allah. Boşluğa getdi, boşluğa getdi. İndi də aşırdacaydım sizi. Bu qıza baxın, qıza baxın, bu qıza baxın, qıza baxın. Şirin deyir, şirin. Qızlar şirin olur da həmişə. Qızların gözəlliyi bir başqadır. Ofisdə pişiydə ki, pakrivalın altındadır. Qeşəncənə uzanıb. Ay Allah, belim dəydi. Qeşəncənə uzanıb orada özü üçün. Heç nə vecinə deyil. Yatıb orada. Gözü açıq uzanıb. Keçən dəfə də elə qorxdum, elə qorxdum. Girib kravatın altında o yatır axı axşamlar. İnanırsınız, bax, ayılmışam, baxıram. Görüm gözü açıqdır. Pufi-pufi eləyirəm, reaksiya vermir. Pufi-pufi eləyirəm, reaksiya vermir. İnanırsınız, elə qorxdum, elə qorxdum. Dedim, şo da, bu deyəsən öldü. Çox qorxdum. Sonra bir eski belə oyandı. Yadıma nəzinə deyir ki, nəzinə elə şeylər çox baxır axı. Üzr istəyirəm. Dedi ki, bəs şeydim, amma deyir, onlarda bir də görsən elə yatırlar.
Bu pişik gələndən 2 dəfə mənə stres keçirdi. 2 dəfə məni az qala infarkt keçirtmişdi də bu pişik. Günlərdə gəlirlər də, bayaqlar dedim, gəlirlər aparmağa. Nəzin desən gəlir, liftin səsi gəlir. Demək qızlar, mebellərin üstünə baxın, hələ tozlu baxın, quşların şeyinə görə tez-tez silmək lazımdır. Başım qarışmışdı, silməmişdim. Demək qızlar, bu quşları ki, balkona ki çıxartmışam, o birdən görsə nəyə həyət evin, bina evindən gedirsə nəyə həyət evinə, bağ evinə gedirsə nəyə, bir gün qalırsan təmiz hava dəyirə, yatırsan elə. Bunlar görün necə yatıblar. Ayrı vaxt ışıq burada, ışıq yananda bir dənə qışqırdı qoyurdular. İndi səslərini kəsiblər. Nə tərdə başlarını salıblar, yatırlar. Mən də gəldim. Elə bil ki, otaqlarımı pilisosladım. Nəzin öz otaqlarını pilisosladı. Bir də koridoru pilisosladı. Kulan hələ pilisoslamamışam. Otaqların evlərinin pollarını sildim. Görsüz, təmizdir. Təmiz oldu, görsənir. Hamı deyir ki, bir çox adam deyir ki, bəs örtü salın divanın üstünə, örtü salın, yaxşı görsənmir. mən gecədə demişdim ki, usta örtü salınası yoxdur, şeydir də, istəmirəm. Sizin xətrinizə bir dənə örtü var idi. Onu götürüb taxacam onun üstünə. Sizin xətrinizə ya. İndi bunu salacağım. Taxım. Baxın görün belə necə olur. Çünki bu divan 18 ilin divanıdır. Bədə 18, hə, 18 ilin divanıdır. Bax bu günə düşüb. Əvvəl örtü ifar idi. Almışdıq. Bunun kresulları da var idi. Uşaqlar balaca olanda o qədər hoppanmışdılar ki, kresulların oturacaq yeri sınmışdı, tullamışıq onları. Bunu salacağım. Bu birsiz necə? Bu biraz iridi, belə. Baxsan ki, belə balacadır, amma birsiz tülpan kimidir belə. Enlidir də. Ona görə buna yekə şey lazımdır. Başqası yoxdur. Ancaq bunu taxım görüm necə olacaq. Bu da kravatın örtüyü deyə. Sırf sizə görə. Başqa örtü evdə yoxdur. Bağda var. Gərək bağa gedim, bağdan gətirim. Bu, burayı üçün yaradı. Bəs sizin xətrinizə. Yenə də deyirəm sizin xətrinizə. Bir də taxım sizə ustum ştativə mən də düzəldim. Əslində yoldaşıma demişəm, buranı boyunu heç olmasa vurduraq, nəsə. İndi görək də, görək deyir, eləyərik. Görək nə vaxt eləyirik. Belə. Necədir?
Bunun şey için yaranmış. Baxın, qoydum. Yəqin ki, belə istəyirdiniz ki, belə alınsın. Deyim, deyim, bunu bura qoyum. Bunun nəsə rəngi xoşuma gəlmədi. Bu da belə üzdə olsun, qoy. Həm, vəsio. Gedim, nəyə, kuxnada bir dənə qablar var. Uşaqlar yemək yiyiblər. Onlar bir dənə yum, əldən çıxsın. Kuxna köçür. Bilməm, göstərim, göstərməyim. Rəy bölməsində yazın. Kuxnanı köçən vəziyyətdə siz görmək istəyirsiniz, yoxsa istəmirsiniz? Yəni, aləm dəyib bir-birinə, nə qədər qablar yığılıb üst-üstə. Yerinə qoyulası nə qədər qablar var, yollası qablar, o qədər qablar var. Və belə, başım ki, qarışıb işə, ona görə fikrim hamısı işdədir. Tam İşimi görə bilmirəm. Bayaqdan yoldaşım gəldi bağdan. Ətir şax yığdı, gətirdi. İndi bunları qoyacam, qurusun. İndi bir yerdə gedərik. Bunu otanda qurudacam. Bir az da nar var idi, nar gətirdi. İndi demişəm, bu həftə görüm alınsa, gedək bağa, nar yığım. Sonra üzüm var, biraz üzüm yığım. Evdə nə varsa bəzi şeylər gətirim, güllərimi gətirim. Qalıb orada yenə bəlkə də soldular. İstədim ki, qəşəng oldu ya belə. Çox xoşum gəldi. Yəni, neçə vaxtda hər dəfə deyirsiniz, şey sal, örtük qoy, örtük qoy, istəmirdim. Yasa üzüm vardı. Dedim, dən bura, onun üstünə qoyum, qurusun. Bax belə, görün nə gözəl görsənirlər. Bütün otağı pisad ətir şax ilənəcək, yayılacaq qoxusu. Bayaq elə, pirojunu istəyirdim eləmək, nəsə də uşaqlar üçün sabaha. Nəzdən gəldi, dedi ki, mama, eləmə ginən, heç nə eləmə. Həm də mənim vaxtım da olmadı, artıq gecə oldu. İndi qeybdə nəzdən sumkasını silmək lazımdır, tikmək lazımdır. Nar dənələdim, alma təmizlədim, qoyum onu balkona. Bir-iki dən qabım var, yum yığım onun içərisində. Vəsio. Gedib nəzini də belə qoyum. Bir-iki dən də gedib nəzini də çantasını da siləndən sonra kəndən sonra işim qutaracaq. Bayaqdan elə başım qarışıb. Qurpa. Ona görə da qaldı. Vaxtı uzandı, getdi. Ev yox, sabahları eləyərəm. Sabahları duran kimi tez uşaqların yeməyini pişirərəm. Biraz kələm dolması var sabaha. Heç bilməm sabahları nə pişirəcəm, uşaqlar üçün yeməyə. Pəkən bir yerim şeyli qovuraram, bir də nəsə sulu bir yemək eləyərim. Su nə olsun, sulu yemək elədim də, hə, nə olsun. Yemirlər ki, heç yemirlər. Oğlum deyir, sulu yemək nədir? Nədir də heç yemir. Yiyəcəm, nə? Mən də olsun, yiyəcəm.
Diyete diyendeki diyete de değilim. Diyete de değilim. Sabrıla yemeğimi nezaret edeyim. Kiroşma kaldı. Evet, elleri biraz el yazdırdı. Biraz temizledi. Esas yerdi. Bir an kutlarım ne bilen tutu kaldı. Silmeye düşürüm. Tabaklar çatırabilsin. Tabaklar silerim. Esas da tabaluk taraf. Bilən sütün sabahlar silərəm, da polu silmişəm, plisoslamışam, polu silmişəm, qalır əldə nə? Mebillərin sütün silmək, sabah mebillərin sütün silərəm, biri gündəki düzgünləri silərəm, bir də sabahları yemək pişirəm. Bunları da yudum, bu bilə qalsın, qurusun, götürəcəm birazdan. İnanı. Tulka ne bir yerde tikeceğim, nasıl onu? Bunun harasını dikmeyeyim. Bunun hansı tarafıydı? Sumkalar o kadar ağırdı ki, daş değil, daş sumka değil ki. Bura o bir şey olup sökülüb. Baxın görüm, iki tarafdan görmeyecekdi. İki tarafın içini görsənmir ki. Bir de mən bunu dikim. Elə yaxşı elə ağ sap götürdüm. Qoy dikim mən bunu. Bir də bunu dikeyim. Getdim otağa. Bir şey elə də qəşəng sərilib termonun üstünə. İndi qoyacağam bura videoya. Dəhşət bir şeydi. Ay nəsə mən bunu necə dikeyim? Bir də gidiyorum. İç tərəfi olsaydı deyəcəm. İçdən kimi nəzir? İç tərəfdən. Ha? Bu qədər havada çıxmıyor. Bu qədər çıxmış. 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 Bu qədər Benim şey olmasayım size. Bulgur. Bulgur evde yoklarına tanışacak. Bulgur nedir? Bulgur üzerinden merhaba düşünün. Bulgur yiyemeden ağlıyor. Yok. Bulgur nedir? Sünker o kadar ağladı ki. Beşer ağladı. Sünker evde bir tane şeydi. Diye bunu da tuttum. Niye böyle gösterir? Ha, bakın. Bayakları başka cür idi. İndi başka cür. Yəqin ki, cırılmaz da, nəzrin. Şu, istəyirəm burada sizinlə mən sağollaşım, qızlar. Sağ olun. Sağla qalın. Sağla. İnşallah yenə sizi öz kanalımda gözləyirəm. Necə deyirlər, ruslar demişkən, mesta streç izmisiniz ya. Sağ olun, sağla qalın. Özünüzə yaxşı baxın, gecəniz xeyirə qalsın. Hələlik. Aa, bayaqdan sizinlə mən sağollaşdım bir reis. Sonra yadıma düşdü ki, Axı, mən qoxunaya gəldim. Oy, mum qoxusu gəldi axı. İnanırsanız, çox qəşəng qalınıb. Bəcə bu bilməmi 2 litrə, 2 kiloluğa yerləşər, yerləşməz. Məncə yerləşər. Gəlin, elə birlikdə də buna baxın. Götürürəm. Çay dəsmalları hamı. Hara qoyuram, bilmirəm. Gəl onun içərisini silin. Biraz quru eləyim də.
adi sudur. İndi baxım görüm. Bir nərdə adına baxmışam kələmin. Çox da qəşəng qalınır. Görüm qaynanam istəsə verərəm qaynanam üçün də. O xoş deyir belə kələmin. Kələm yeməyi alınıb özdə. Oğlum deyir bir təhər iyi var. Deyirəm bəs bu kələm belə olur. Yani, necə olmalıdır? Baxın, bunu qoyaram soyducuya. Baxın, belə bir şeydir. 3 gün keçdi də. 3 gün keçdi, bunu mən doldurum. Qəşəngçənə doldurum. Görsən bunun suyu daşacaq soyducuda. Oy. Всё. Demək, kələmi də qoyduq. Dondurucuya, xalcenika, görə inşallah görəndə necə olacaq. Belə, burada sizinlə sağollaşıram. Sağ olun. Gecəniz xeyirə qalsın. Hələlik.